Musiqi əngəl tanımır. Bakıda fiziki məhdudiyyətli amerikalı müğənni bəstəkar Tony Memmel'in konserti baş tutub. Tony Memmel insanları arzularının arxasıca getməyi və heç vaxt təslim olmamağa çağırır. İncəsənət əngəl tanımır və onun istənilən növü ilə məşğul olmaq istəyən fiziki məhdudiyyətli şəxsin yaradıcılığını məhdudlaşdırmaq mümkün deyil. Bu deviz altında Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı səfirliyinin sponsorluğu, Təhsil Nazirliyi və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin dəstəyi ilə Bakıda konsert təşkil olunub. Gecə amerikalı musiqiçi Tony Memmel'in çıxışı ilə davam edib. Müğənni bəstəkar anadan gəlmə fiziki məhdudiyyətli olmasına baxmayaraq, xüsusi alət düzəldərək gitarada ifa etməyi tək başına öyrənib. Özünü musiqi elçisi adlandıran Tony Memmel'in Bakı konserti Azərbaycana ilk səfəri çərçivəsində baş tutub. Pop, rock və country stilində müxtəlif musiqi növlərini ifa edən müğənni proqramı ilə fiziki məhdudiyyətli insanların potensialının məhdudiyyətsiz olduğunu göstərir. Mənim bölüşdüyüm mesaj odur ki, musiqini fərqli formada ifa edirəm. Mən bir qolu dirsəkdən aşağı olmadan doğulmuşam. Bu da məni fərqləndirir. Musiqi ifa etmək mənim üçün asan deyil. Amma sevinirəm ki, buradayam və Azərbaycandakı insanlarla musiqimi bölüşəcəm. Mənim hər kəsə mesajım budur ki, hamımız fərqliyik. Amma əsas odur ki, böyük arzuların olsun, çox işləyəsən və heç vaxt təslim olmayasan. To work really hard for those things, never ever give up. Onu dinləməyə gələnlərin sırasında da fiziki məhdudiyyətli musiqi sevərlər üstünlük təşkil edib. Amerikadan gələn musiqiçilərlə də bizim tanışlıq imkanımız yarandı. Buna görə də çox xoş və maraqlı bir təsirat bağışladı mənə. Onun o cür çətinliyə qalib gələrək, gitarada bu cür gözəl ifa eləməyə açığı məni çox təəccübləndirdi. Yəni, mən belə şeyə rast gəlməmişdim. Əvvəl eşitmişdim, internetdə görmüşdüm, belə bir ifaçı var. Mənim diqqətimi cəlb elədi ki, yəni o baxmayaraq ki, qolu yoxdur, yəni əlidir. Buna baxmayaraq, o özünə, öz-özünə qapanmayıb və geriyə baxmayıb və belə bir əla sənəti seçib. 13 yaşında gitarada ifa etməyə başlayan Tony Memmel 20 ildir ki, bu sənətlə məşğuldur. İndiyədək onun həyata keçirdiyi qastrollar Amerika Birləşmiş Ştatlarının 45 ştatı və 10 xarici ölkəni əhatə edir. Memmel bugünə qədər 4 böyük və 2 kiçik həcmli albom arsiyaya gətirib. Musiqi yolu ilə mədəni əlaqələr qurmaq üçün məktəb, kitabxana və uşaq evlərində bir çox konsertlər verib. O, həmçinin musiqi sahəsində bakalavr dərəcəsini qazanaraq klassik vokal üzrə ixtisaslaşıb. Nail Həsənova, Əli Surxayoğlu, CBC.